Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugün aldığımız hava məlumatını diqqətinizə çatdıracağam. Orduba, Culfa, Naxçıvan, Şahbuzda, Şərurdavanın temperaturu gündüz saatlarda 23-24, gecə isə 8-6 dərəcə olacaq. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Daşkəsən və Gədəbəydə havanın temperaturu gündüz saatlarda 13-18, gecə isə 6-11 dərəcə olacaq. Qərb bölgəsində arabir yağış yağacağı deyilir. Qazax, Tovuz, Şəmkir, Göygöl, Göranboy, Ağdam, Füzuli, Cəbrayılda havanın temperaturu gündüz saatlarda 22-25, gecə isə 10-12 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayılı, Ağsuda havanın temperaturu gündüz saatlarda 21-23, gecə isə 10-12 dərəcə olacaq. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz saatlarda 15-23, gecə isə 7-11 dərəcə olacaq. Mərkəz Aran bölgəsində yağmur sabah hökm sürəcək. Mingəçevir, Biləsuvar, Ağdaş, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədə, Kürdəmir bu ərazilərimizdə havanın temperaturu gündüz 23-25, gecə isə 13-16 dərəcə olacaq. Masallı, Lənkəran, Astara, Lerik və Yardımlıda havanın temperaturu gündüz saatlarda 18-24, gecə isə 8-17 dərəcə olacaq. Gəncədə arabir yağış yağacağı deyilir. Havanın temperaturu gündüz 25, gecə isə 14 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında Sumqayıtda havanın temperaturu gündüz 23, gecə isə 15 dərəcə olacaq. Paytaxtımızda dəyişkən buludlu hava müşahidə olunacaq. Havanın temperaturu gündüz 24, gecə isə 16 dərəcə olacaq. Belə hava haqqında məlumat aldınız. Sağ olun, salamat qalın. Baxdıqca baxılan kanala baxmağa davam edin. Hələlik.